Uşaqlarda anemiya problemi, qan azlığı problemi necə aşkarlanır? Biz necə şübhələnə bilərik ki, uşaqda qan azlığı var və bunun qarşısını almaq üçün nə etməliyik? Evladınızda əgər əl-ayaq davamlı soyuq olursa, yuxusu çox narahatdırsa və səthi yatırsa, uşaq iştahsızdırsa, əlinə nə keçir ağzına aparır və patoloji yemə meyli varsa, uyğunsuz qidaları yemə ehtiyacı hiss edirsinizsə, uşaq tez yorulursa, halsızdırsa və eyni zamanda yüngül fiziki hərəkətdə uşaqda tənginəfəslik kimi hallar müşahidə edirsinizsə, evladınızda qan azlığından şübhələnməlisiniz. Bundan başqa qan azlığı olan uşaqlarda dəri və seyirli qişaları çox avazımış rəngdə olur. Bəzən isə torpaq rənginə çalır ki, bu da ağır qan azlığından işarət edə bilir. Və körpə yaş qrup uşaqlarda 5 yaşa qədər qan azlığına əziyyət çəkən uşaqlarda affektiv apnoe dediyimiz katılma növbətləri olur ki, bu uşaqlar çox şiddətli və ürəkdən ağlayanda özündən getmə kimi hallar özünü göstərə bilir ki, bu ağır anemiyanın göstəricisidir. Şübhə varsa qan analizi vasitəsilə və dəmir, B12, fol turşusu səviyyələrinin yoxlanması ilə uşaqda qan azlığının olub-olmadığını aydınlaşdırmaq mümkündür. Qarşısını almaq üçün isə körpə yaşlarından etibarən vaxtında doğulmuş uşaqlara 4 ayından, yarımçıq doğulmuş uşaqlara 2 aydan etibarən profilaktik dəmir başlanmalıdır.